Ramizi, Roma, Sankt Petersburg'dan vətəndaşlarımız, bizim dəyərli dostlarımız, qardaşlarımız, orada söz sahibi olan bizim qardaşlarımız var. Baxırlar bizə, doğrudan da dəyərli oğullarımız var. Səsimizə səs verin. Bax, bu Ramizin evdə qoyub gəldiyi 3 övladı var, xanımı var. Artıq neçə illərdir ki bu adamdan xəbər yoxdur. Əgər tanıyıb bilirsinizsə, bizlə əlaqə saxlayın, zəhmət olmasa. Buyurun. Sual müəllim, Ramizə müraciətim budur ki, heç mənimlə yox. Sizin vasitənizlə uşaqları ilə əlaqə saxlasın. Üzümü Azərbaycanın qeyrətli qardaşlarıma tuturam. Bir ana kimi, bacı kimi mənim çəkdiyim 23 ildə əzabı nəzərə alıb sizi ilə əlaqə saxlasınlar. Mən yenə xahiş edirəm, onların adlarının, nömrələrinin anonimlər qorunsun. Mən söz verirəm. Amma Ramiz istəmirsə Azərbaycana gəlsin, yəni mən o işin içindəyəm. Neyə razıyam? Amma uşaqların əlaqəsi mən cümləni başa düşmədim. Nə təyən o işin içindəyəm? Yəni onun Azərbaycana qayıtmamağının zarı məlum. Bağlı bir düğündür də, bağlı bu xıçadır. Səbəb var? Var, mən onu açıqlamıram. Niyə? Bilmirəm də arxasında nə dayanar. Mən bir ildir buraya gedib gəlirəm, hələ bir dənə bunu deyirəm ki, Ramizi axtarıram. Artıq söz demirəm. Amma mən özüm Moskvada yaşamışam, o bir bağlı düğündür, onun gəlməməyi. Nə var, nədir? Onu gələ kənarda biz danışaq, əgər açmalı olsa açaq, açmalı olmasa heç açmayaq. Nə ilə bağlı bir şey məsələ? Mən istəyirəm ki, bəli, bu söhbəti məncə açmağa ehtiyac yoxdur. Biz sadəcə olaraq elə Ramizi axtaraq. Ramizə səslənək. Xahiş edirəm ki, sizin vasitəsilə övladları ilə əlaqə saxlasın. Lap belə gizli saxlasın, ona da razıyam. Lap uşaqları ilə gizli, lap razıyam, gəlsin. Bakıda görüşsün və yaxud da əlaqə saxlasın. Sən düşünürsən ki, məhz ona görə sənin üzünə çıxa bilmir? Bəli. Mən işin içindəyəm. Mən çox şey bilirəm, zarım əllim. Elə bir şeylər var ki, bir ildir mən gedib gəldim, danışdırdım, danışardım da. Amma mən, axı, necə deyim sizə, dərin düşünürəm ki, bunun arxasında nələr yatar, nələr dəyəm. Amma o adamlar da yoxdur axı həyatda. Yoxdur. Amma yenə də nə qədər olmazsa, ehtiyat deyir, gidin yaraşıqıdır. Ehtiyat yaxşıdır. Onu mən sizdən bir dənə xahiş edərdim ki, bir verilişdən kənar söhbət eləyək, tam açıqlayın. Mən onu açsam, zarmam, o iki bilət alır. Bəs niyə açmırsan ki? Açılmalı dör də, dedim də siz, açılmalı dör. Onu gələk ətraflı, biz onu danışaq. O açılmalı olsa açar, açılmalı olmasa heç məncə lazım deyil. Axı, o insanlar hamısı yoxdur həyatda, yəni ki, Bizimlə orada həmin dediyim ki, bağlı düğündü var, mənimlə orada Lənkərandan, öz liman şəhərindən, yəni Bakıdan, yanımızda olan olur. Yəni, onlar da ehtiyat edirlər də, yəni, gələk bu qapalı qala. Amma yenə də haradasa bir əl saxlayıram da. Axı, deyim ki, mənim arxam var, mənim qardaşım var, atam var, mən kiməsə arxanam, arxanım, bu siri açım, mənim arxan yerim yoxdur. Arxan yerim 200 artıq.
Aydındır. Biz bunun sabah... Buna yine de size kurban olam. Bir xahiş edərdim ki, yəni kənarda bir danışaq. Siz mütləq sabah bunu danışaq sizlə. Yaxşı. Verilişdən əvvəl danışarıq. Sonra biz hansı formada bunu demək olarsa onu deyərik efirdə. Bəli. Amma əgər onun tapılmağına təkan verəcəyini düşünsək deyərik. Bəli. Birdən onun tapılmağına yox, bəlkə elə ölümünə səbəb ola bilərik. Amma görüblər də. Amma mən onu danışsam, siz ona forma verirsiniz ki, başqa yolla yönətməyə, mən hər cürəsinə razıyam. Yaxşı. Hər cürəsinə. Yaxşı.